Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Kremlin sözcüsü Dmitri Peskov, NATO'ya üzv olan Gərb ölkələrinin xüsusilə ABŞ'ın Rusiya ilə müharibə vəziyyətində olduğunu, Ukraynada davam edən müharibədən çıxış yolu tapa biləcək vasitəçi ölkə olmadığını deyib. Oxu24.com xəbər verir ki, o bu sözləri Rusiyada hökumətin nəzarətində olan İzvestiya qəzetinə açıqlamasında deyib. Gərb Ukraynaya təkcə milyardlarla dollarlıq silah vermir. Həm də bu silahların Rusiya və Ukrayna vətəndaşlarını necə öldürəcəyini öyrədir. Rusiya ilə müharibə aparan ölkələrin başında ABŞ, İngiltərə və Fransa dayanır. Fransa Prezidenti Macron son aylarda 5-6 dəfə bildirib ki, Rusiya Prezidenti Putinə zəng etməyə hazırlaşır. Amma telefonlarımıza zəng gəlmir. Macron bizimlə əlaqə saxlamaq əvəzinə Ukraynaya daha çox silah verəcəklərini bəyan edir. Ona görə də belə qənaətə gəlmək olar ki, Qərbdə Ukrayna müharibəsini masada həll edəcək vasitəçi yoxdur.